Salam əziz izləyicilərimiz, premenopauzal dövrdə olan bir xanımımızı müayinə elədik. Xanımımızın diaqnozu uşaqlığın böyük ölçülü miyoması, hardasa 7 cm-li subseroz bir miyoması var və qeyd edir ki, ginekoloji olaraq, yəni kiçik çanaqda, reproduktiv orqanlar nahiyəsində heç bir şikayət olmayıb. Nə qanaxma, nə ağrı, nə digər şikayətlər biz hər dəfə miyomalardan danışanda qeyd elədiyimiz idi. İfrazın tezləşməsi, qəbizlik, ağrılar, qanaxmalar, bax bunların heç biri olmayıb. Miyomalar haqqında çox suallar gəlir. Statistik rəqəmlərə baxsaq, çox geniş yayılmış ginekoloji patologiyalardan biridir. Xoşxasəli patologiyalardır. 1-2 millidən tutmuş 30 cm-ə qədər miyomalara rast gəldiyimiz durumlar olur və yerləşməsindən asılı olaraq müxtəlif klinik əlamətlər verə bilər. Amma xanımımızda yenə də qeyd edirəm, kiçik çanaq orqanları proyeksiyasında heç bir şikayəti olmayıb. Qeyd edir ki, doktor, artıq son zamanlar halsızlıqdan özü müəllimədir. Hətta kitabı oxuyub bir mətni sona qədər çatdıra bilmir. Baş gicəllənməsi, görmənin zəifləməsi, bax bunlar hamısı izlənir. Və biz hər dəfə istər bədxasiyyəli patologiyalardan, istər xoşxasiyyəli patologiyalardan danışanda qeyd edirik ki, bir yerli simptomatika var. Bir xanımın narahat edən ümumi simptomatika var. Halsızlıq, yuxu pozğunluğu, dəri və selili qişaların rənginin avazması, görmə qabiliyyətinin zəifləməsi, tez doyma, ürək bulanma. Bax, belə əlamətlər ola bilir. Bu, bədənin ümumi simptomatikasıdır. Qeyd elədiyimiz xanımda 7 cm-li miyomadır, amma yerli əlamət yoxdur. Baxın, ümumi əlamətlər var. Bunları da nəzərətdə saxlayın. Bu əlamətləri olan xanımlara səslənirəm. Belə bir əlamətləriniz varsa, mütləq bir reproduktiv orqanlarınızı, yəni ginekoloji orqanlarınızı müayinə elətdirin. Müayinə dediyimiz zaman yalnız ultrason müayinəsindən keçdim və iş bitdi deyə bir şey yoxdur. Mütləq ginekoloji stolda baxış, daha sonra həkim təyinatı üzərində ultrason müayinəsindən keçməyinizi istəyirəm. Hər kəsə sağlam olmağı arzu edirəm. Videolarımızı diqqətlə izləyin.